Mən peyvənd vurdurmayacam deyənlər vətən xainidir. Bu sözləri kütləvi peyvənd etdirməyə qarşı ictimai narazılıqlara fikir bildirən professor bildirib. İnsan bədəninin toxunulmazlığı səbəbilə kimisə peyvənd vurdurmağa məcbur edə bilmərik, amma qaydalar qoyacağıq. Peyvənd olunmayanlar dövlət idarələnəcəyə bilməyəcəklər, avtobusa minə bilməyəcəklər. Bundan başqa çarəmiz yoxdur, deyə professor bildirib. Bəs əziz izləyənlər, sizlər bu fikirlərə razısınızmı? Yəni peyvənd etdirməyənlər həqiqətən də vətən xaini sayıla bilərmi?